Yaşat fondu daha 10 qazini Türkiyəyə müalicəyə göndərib. Ağır yaralanan qazilərimiz Quliyev Şahin, Hüseynov Kamil, Əzəməddinov Şəhriyar və Çiyev Cingiz, Quliyev Əsrət, Abdullayev Xəyal, Əliyev Qismət, Rüstəmli İlkin, Əminov Ağrı və Mehdixanov Məhəmməd Yaşat fondu tərəfindən Türkiyəyə göndərildilər. Azərbaycanda kəkimlərin rəy-nəzəri alınaraq qazilərimizin müvafiq müayinə, müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdiriləcək. Yaşat fondu qazilərimizin müalicəsini tam yekunlaşmasına qədər nəzarətdə saxlayacaq.